Ve ettiğin emelin sonunun nece biteceğini de bilirsen de. Karantin dövründə evi tərk edərək başqa mənzilləri qarət etdilər. Abşeronda oğurluqla məşğul olan qohumlar saxlanılıb. Rayon polis idarəsinə Masazır kəndində mənzillərin birindən oğurluq edilməsinə dair məlumat daxil olub. Dərhal hərəkətə keçən rayon polis idarəsinin əməkdaşları hadisədə şübhəli bilinən 39 yaşlı Sadiq Rəhimov, qardaşı 40 yaşlı Seymur Rəhimov və onların xalası oğlu 28 yaşlı Talih Nəsrullayevi saxlayıb. Araşdırma zamanı məlum olub ki, hadisənin təşkilatçısı Sadiq Rəhimov Masazır kəndində oğurluq etmək üçün Ucar rayonunda yaşayan qardaşı Seymur Rəhimovu yanına dəvət edib. Daha sonra cinayət əməlinə onlarla bir yerdə kirayədə qalan xalası oğlu, ailə təhsilli Talih Nəsrullayevi ortaq olaraq sövq edib. Harada verdiniz oğlunuzu ben? Masasını. Neyse verdiniz? Neyse verdiniz? Ne güçlü geldirdi. Ne yapardınız? Televizyon çıktı, yani içkiler çıktı. Elde ettiniz oğlunu Allah'a neyiniz? Ay tanrım olsun. Saxlanılan şəxslər Masazır kəndində 3 evə girməklə oradan bir neçə ədəd soyuducu, 2 ədəd televizor, 1 ədəd paltar yuyan maşın və digər qiymətli əşyalar götürüb. Aparılan araşdırma zamanı həm oğurlanan mallar və xüsusi bağlamalar saxladıqları yerdən tapılaraq maddi sübut kimi istintaqa təhvil verilib. Mənim qardaşım çağırdı ki, gəl burada işləyək, gəldim burada markada işlədim, altı boxda, Masazırda. Bu karantin dövrünə düşdük, iş olmadı. Başta mən məcbur olduq. Evin kirası zaten verə bilmədi. Getdi oğlu belə. Xalam oğlu sonradan geldi bize koşuldu. Neçə ev ediyordunuz? 3 tane eve girmiş. Ehtiyac var idi. Qərara geldi. Mən zəmi bir iki epizodda olmuşam. Təklifi kim eləsin? Təklifi eləyin yanımda deyil kim eləsin. Xalan oldu, dəvət eləməyi deyəndə ki, oğurluq da kimsə dəvət eləməyə ehtiyac yoxdur ki, yani fikir olur, gedirsən. Etdiyin əməlin sonunun necə bitəcəyini də bilirsən də. Amma belə əlbəttə peşman olsan seçirəm, ailəmdə o zaman. Faktla bağlı Abşeron rayon polis idarəsində cinayət işi açılıb araşdırmalar davam etdirilir.